Milla süd zavodunun bir grup işçisi zorla işten çıxarıldıqlarını dedilər. Vətəndaşlar deyir ki, onları zorla işten çıxaran zavodun logistika şöbəsinin müdiri İsmail Tanrıverdiyevdir. Ölkədəki son durumu, tətbiq olunan sərt karantin rejimi və insanların işe necə ehtiyacı olduğunu nəzərə alsaq, Milla süd zavodunun verdiyi bu qərar yanlışdır. Bununla bağlı, ölkə başçısının belə göstərişi də var ki, karantin dövründə heç kəs işten çıxarılmaz. Amma buna baxmayaraq bəzi şirkətlər, zavodlar karantin rejimindən istifadə edərək onlarla işçini işindən azad edir. Milla süd zavodunda sürücü işləyirəm. Mən haqsız olaraq işdən azad edim. 4 gün dalbadal Bərdəyə getdim. 5-ci günü mənə zəng elədi ki, bir də Bərdəyə gedə bilərsən. Mən dedim ki, gedə bilmərəm, yuxusuzam. Mən otağına çağıraraq dedi ki, get 5 dəqiqə vaxtım var, fikirləş, getməsən get ərzəyi yaz çıx işdən. Mən də çıxdım, ya işdən çıxmamağıma görə getdim işimi Bərdəyə. Getdim saat, gecə saat 4-də qəziyə düşdüm. Qəziyə düşmənin səbəbi də yuxusuzluqdan oldu və bunu biləndən sonra İsmail Tanrıverdiyev mənə dedi ki, günah məndədir, səni mən elədim, Kamaləddin müəllim. Xahiş edirəm, biz işimizə qaytarsın. Məni, tək məni yox, məni kimi onlarla təcrübəli işçiləri işdən azad elədim. 3 uşağım var, dolana bilmirəm. Ya mart ayının 27-sindən işdən azad edib, heç bir yerdə də işləmirəm. Bu vaxtda da ki, işdən çıxış pulu verdilər, heç nə vermədilər. İndi qalmışam işsiz. Dünyanın bu vaxtı iş tapa bilmirəm. İsmail Tanrıverdiyev bizi İclas Sudan'a yığıb, Tərəvi Sencədən bir yerdə. Bizə deyim, bizi qorxudur ki, bir şirkəti heç kim seyrənməz, hədə qorxu gələnməz, bizi heç kim hədə qorxu gələnməz. Bizim dediyimiz qanun budur, biz bu qanunla işləyirik, bizim qaydalarımız budur. Mənə də dekabr 19 işdən çıxardıq, mənə də rayonlara dalbadal yollayırdı, 3 gün, 4 gün, evə də gedə bilmir, deyirəm, bu hamının dairəsi var, evə gedə, deyirdi, xoşun gəlin işlə, xoşun gəlin işləmə. Bir sözlə də, yəni hamının çörəyindən bahis olurdu. Mənim də bir uşağım var, özüm kiraya qaldım. İsmail yəni belədir, yəni deyir, zabıqda heç kimə işini yiyə bilməz. Ərimin dalı da kəsir, qabağı da kəsir. 2-3 nəfər bir yerə yığırdı, bizə deyir, bir yerə yığılmıyor, malikoriya yaradır, sınav qarşısı. Yəni belə-belə, bizim başımdan belə oynaşdır, hərəkətlər eləyir. Yəni. Mənim öz şəxsən özümədən istə və ekspertlərdən birləşib cərimə yazıxır. Onu mənə ödətdirir, sonra deyir ki, yəni belədə vəziyyət. Çıx sən işdən, amma nəyi də var, işlədir bizi. Yəni özümdən istəvə rayona da yolluyur, yəni otağına çağırıb deyir ki, yəni belə-belədir, yəni mənə yətər deyim, yəni mənə işlə, sən burada qal, işləməsən də yəni səni çıxarırsam, yəni bizə belə-belə sözlər deyir. 7 ildən artıqdır bu müəssisədə çalışıram. Burada işə götürmək, işdən azad etmək öz şəxsi maraqlarına qulluq edir. Yəni heç bir xəbərdarlıq olmadan, İsmail müəllim göstərişi ilə, kadrlarda onun sözü ilə oturub durur. Yəni olan şəxs necə deyir, elə də işdən azad edilmiş sürücünü, təcrübəli sürücüləri. Yəni biz özümüz ailəliyik, yəni işdən çıxarmaq səbəbimiz odur ki, qeyri iş günü bizi işə çıxardırdılar, heç bir əmək müqaviləsində elə bir şey yoxdur, günümüzü yazmırdılar, ona biz onu haqqımızı tələb elədiyimizə görə bizi işdən azad edirlər. Dedilər siz demagog olsun, ona görə də bizi işdən azad edirlər. Sondan da xatırladaq ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq.